Keçən videoya diqqət yetirmisinizsə, Spoutun niyə geriyə getmədiyini artıq bilirsiniz. Aydındır ki, buna səbəb mühərrikin dayaq oxu ilə sət arasında yeterli qədər sürtünmənin olmaması idi. Buna görə də gəlin həmin oxa elektrik lentini yapışdıraq. Bunu dayaq oxu ilə Spoutun sət arasındakı sürtünməni artırmaq üçün edirik. Beləliklə, əgər Spout hər hansı bir cisimlə toqquşsa, o dərhal geriyə dönə biləcək. Nəticədə həm sprintin sürətində, həm də ətraf mühitə reaksiya bacarığında çevikliyi görəcəyik. Gəlin onun necə dəyişiklik yaratdığına baxaq. Gördüyünüz kimi yerində dayanmır. Özünü hiperaktiv aparır deyə bilərik. Nəticə etibarı ilə üzləşdiyi maneələrə reaksiya vermək bacarığını və hərəkət sürətini kəskin dəyişə bildi.